Balacabədinin Qarabağ kanalı yenə can alıb. Belə ki, 17 yaşlı Akşinin sevgilisi məktub yazıb. Sonra özünü Qarabağ kanalına atıb. Qızın 15 yaş olduğu bildirilib. Valideynləri onu başqasına ərə verdiyi üçün əvvəl 17 yaşlı Akşin, indi isə öz qızları intihar ediblər. Qeyd edək ki, Əliyev Akşin Xəyyamoğlu 2006-cı il yanvarın 5-də doğulub. Yeniyetmə yaşadığı evdən 2 kilometr məsafədən keçən yuxarı Qarabağ kanalında özünü suya ataraq intihar edib. Faktla bağlı cinayet işi açılıb, araşdırma aparılır.